Bir də xatırladım ki, verilişimizin mövzusu e, ruzi qorxusu və fitrə, sədaqə mövzusundadır. Buyurun yaşərməm. Mən Ən bu mövzunu e, seçməkdə məqsədim odur ki, bu barədə çox suallar gəlirdi. Yəni bu sualların e, məzmunu olaraq e, ümumiyyətlə Allah ilə Qurani-Kərimdə buyurduğu kimi, Allah təala bütün insanlara ruzunu yazır və ruzunun sahibi odur. Ən meyyəb dəl xalqə thumma yu'idü Bu görək insana birinci dəfə yaradan və sonra birinci dəfə yaradan, ondan sonra yenidən öləndən sonra dirildən kimdir? O mənyarzuqqu binas sema vəl-ard ə ilahumə Allah. Göylərdən, göylərdən və yerlərdən sizə ruzu verən kimdir? Əlbəttə ki Allah ə ilahumə Allah. Allahla bərabər ilahı var? Allahla bərabər ibadətə layiq olan hak məbudmu mə var? Ona görə də Allah təala insanların ruzlərini yazıb və ruzlərinə yönəldib. Ona görə də hər bir insan əgər Allah təala ruzunu veribsə, Allahın fəzlətindən yox Kimini məhrub edibsə, Allahın o da adilliyindən. Çünki nəyə görə? Ər insan var ki, Allah təala hədisə gəlindir ki, onun ruzusunu çox versə, yolunu azacaq. Yer üzündə fitnə-fəsada törədəcəyi, insanlara zülm edəcəyi. Ona görə alət nədir? Öz qədərində verir. Hətta ona görə buyurur ki, Quran-Kərimdə Nəhl surənin 71-ci ayədə: "Wallahu faddala ba'dakum ala ba'din fi'rrizq." Yəni ruzuda Allah təala sizlərin sizlərdən bəzilərini bir-birindən üstün tutub. Yəni bəzilərinə çox verir, bəzilərinə az verir. İnsan düşünməsinki rusu azsa Allah onu sevmir və ya əksinə düşünməsinki rusu versə Allah onu çox sevir. Xeyr, əksinə. Onda qətil Quran Kərim buyurur ki: "Fa'ammal insanu ize mabtalahu rabbuhu fa akramahu". O insan ki deyir, insan gör necədir. Allah ona deyir, əgər yəni, rusu bol versə, nemətlərini versə, imtahanı çəkməsə, "Fa yaqulu rabbi akraman" deyə ki, "Rəbbim mənə xoş baxdı". Bu amma ize mabtalahu fə qadirə aləyh risquhu əla təbili imtahan çəkərsə rusna sıxıntı yaşanarsa deyək rəbbim məni alçatdı. Altı buyur ki kəllə heç vaxt. Əksinə Allah talanın verməyi də Allah talanın məhrum etməyi də Allah talı tərəfində bir imtahamdı, imtahana çəkməyidi. Ona görə də Allah tala kimlərə verər itayətdə həmişə Allahə yaxşı olanlar. Amma dey əksinə Allah talanın dərgahında ən sevinisən kimdir? İtaeyətlə yaxşı olan. Am elə n Allah qadat ədər yanda alçaq insan isə günahları ilə Allaha qarşı çıxandır. Ona görə də insanlar var ki, ruzi qazanmaq, insanlar var ki, gecə yata bilmir. İnsanlar var ki, bunu düşünür, amma hər bir insan düşünməlidir ki, ruzi çox çalışmaqla da deyil. Çalışmalasan, amma özünü öldürməklə də deyil. Çünki Allah təala insanın ruzularını bölüb və Allah təala kimə nə yazıbsa, onu qazanacaq. Və kimin məhrum edibsə, heç kimsə ona kömək edə bilməz. Alto Quran Kərim buyurur. Zuhru surəsi 32-ci ayədə. Əhüm yəqsimun, yəqsimun rəhmat rəbbik. Yəni insanlar Allahın rəhmətini bölməyə qadirdlər. Xeyr. Nahnu qasalnə beynahum məişətəhum fi lhayatid-dunyə. Alto bulu ki biz, yəni mən onların deyir, ruzularını bölmüşəm. Yəni ruzi insan çalışmalıdır amma hər zaman Allaha sığınmalıdır. Çünki ruzinin qaynağı Allahdır. Ruzinin qaynağını həmişə insan eləməlidir. Allahda axır. Onca təbirlər. Və ləv basə təllahu rizqə liəbədi, yəni bəzi qullar var ki, onlara da rusin bolbol versəydilər bəğəv fil-ərḍ, yer üzündə fitnəsizətə rədərlər. Və lakin yunzilə biqədərin mə yəşə. Allah təala hər insana öz qədərində verir. İnəhu biəbədi xəbirun basit. Çünki Allah təala qullarını, qulları barəsində xəbərdardır, görəndir. Ona görə də bir insan məhrumsə, ruzi azsa düşünməsin ki, Allah təala onu sevdiyindən deyə. Əksinə Allah Tala hər bir insana öz yəni qədərində ruscunu Allah Tala verəndə Allah qulların ruscunu verməydə özlərinə zəmanət götürür. Amma insan nə etməlidir? Səbəblərə sarılmalıdır. Səbəblərsa işləməlidir. Yəni təmbel oturmalı deyil. Amma düşünməlidir ki, yəni özünü öldürməli deyil ki, ax niyə belə olmadı, niyə belə oldu? Ona görə buyurulur ki Al-Quran həkmində "Fəbtaqo indəllah rızq" yəni ruscunu Allahdan istəyin. Allahda axtarın. Allahdan tələb eləyin, Allahdan istəyin. Onun qəbilənin böyüküsü bu ki, mən reca risqan min geyrilə. Kim ruzusunu Allahda deyil başqasında görərsə, Allah onu zəllədir. Çünki ruzunun qaynağı uca Allahdır. Ona görə də hər bir insan bilməlidir ki, insanlar nə fayda verə bilər, nə zərər verə bilər. Ancaq Allahın izni olmadan heç kim sənə də bilməz. Onun qəlatə Qurancanında bu ehdisənə buyurur. Əgər bütün ümmət, bütün insanlar toplaşsa ki, sənə zərər versin, Allah təala zərər sənə yazmayıbsa, heç kimə zərər verə bilməz. Və bütün insanlar toplaşsa ki, sənə xeyir versin, O xeyri Allah sənə yazmayıbsa heç kimə sənə o xeyri verə bilməz. Ona görə də hər bir insan Allah tərəfi yazdığı son loxmanı yemədən dünyadan köçməs. İnsan nə qədər əceli varsa, deməli ruzusu da gələcəy onun. On gəl indi biz buyururuq ki, Allah təalanın bu ayəsini eşidəndən sonra ruzu üçün nə özümü öldürdüm, nə də yoruldum. Yəni nə ayədə alto buyurur Əz-Zurriyyə surəsində, Zəriyyat surəsində 22-ci ayədə. O yəni, fis-semâ rizqukum yansir ruzunuz səmadadır. Yəni Allahdadır ruziniz. Allah təvəkkül edin. İnsan var ki, çalışır, amma Allahdan başqasına yetirir. Çünki nəyə görə hər kəsin ruzunu Allah yazır və ruzı axtarmadı Allaha təvəkkül etmək lazımdır. Və qəlbində sidqəyə inanmalısan ki, ruzunun sahibi Allahdır. Allah və çünki onun adı var Er-Razzaq, ruzunu bol-bol verən. Yəni kim hər bir işdə Allaha sığınarsa, Allahı bel bağlayarsa, Allah tə onun sıxıntısı aradan qaldırar və onun ummadığı yerdən Allah tə ona səhavət qapılarını açar. Ona görə də Peyğəmbərimə (s.ə.s) hədisi var, buyurur ki: "Ərəytum ma anfaqa minz xalqa səmāwāti vəl-ardı fa'innahu lam yanqus mā fī yamīnih." Kainatı yaradandan Allah tə insanlara ruzusunu verir, amma o ruzi Allah təlanın dərgahında heç nə azaltmaz. Çünki nəyə görə? Hər şeyin sahibi o Allahdır. Çünki Allah təala adı var Er-Razzaq, ruzusunu bolbol verən. Həmçinin Alta buyur 96-cı ayədə: "Ma'indakum yanfudu və ma'indallahi baqil." Siziniz onlar bir gün fani olub gedir, qurtarıb gedir. Amma Allah dərgahında isə hər şey baqidir, əbədidir, qalandır. Onu gördüyü insan eyniməldir, hər zaman ruzunu halal qazanmağa çalışmalıdır və Allah təaladan istəməlidir. Altırdan başqasından deyil, səbəblərə sarılmalıdır və və bilməlidir ki, böy, balaca hər kəsin ruzusunu uca Allah verib. Məkkə müşəkləri baxın, ruzi qorxusundan uşaqlarını öldürürdülər. Altana ay endirdi. "Və la taqtulū auladakum min imlāq". Yəni fəqirlik qorxusundan uşaqlarınızı öldürməyin. "Nəhnu narzuqukum və iyyahum". Sizə də, onlara da ruzi verən bizik. Yəni uca Allahdır. Altı hər bir məxluqun ruzusunu verib. Am bu günkümüzə Bəzi insanlar var, ruzi qorxusuna görsən ki, evladlarının çoxalmasını istəmirlər. Bir evladla kifayətlənə, 2-ni mən necə dolandıracam? Bu demə Allah təalanın ərzaq adına iman gətirmir. Bu məhkəmə müçliflərinin sifətidir. Çünki qorxardılar. Amma hər bir insan bilməlidir ki, Allah təala həmən insanın ruzunu yazıb, ana bətində onda belə yazıb. İnsan ruzunu alınca gəlir, hər bir insan gəlir, insan belə yaradı Allah təala. Amma o insan Allah təalanın yazdığından artıq götürə bilməz. Yəni heç vaxt sənin təqdirolunmayana heç vaxt qazana bilməzsən. Amma çalışmasan, istəmərsən. Çünki Allah təala ruzini yazır, qapıları da göstərir və insan o ruzunun arxasınca, yazının arxasınca ömrün nə qədər qaçır, çalışır. Yəni bu nə deməyidi? Allah təaLAN ruzunu. Rüzini. Ruzunun kaynağı Allahdır, başqa şey deyil. Və səbəblərə sarılın, işləməyən, sən çalışmasan, amma ruzun nədir? Verən Allahdır. Bərb insan bilməlidir ki, yəni ruzuya görə özünü sıxmal deyil. Yəni üzüntü niyə az oldu, niyə çox oldu və bilməlidir ki, sənin yazdığın ruzu heç kim heç vaxt başqasına yetməyəcək. Və bil ki, başqasına yazılan ruzun da heç vaxt sənə gəlməyəcək. İnne zalike fi kitab. Allah təala şeyəniy öz kitabında yazılıb. Və bil ki, heç sənə heç kimdə sənin sənə yazılan ruzunu yeyə bilməz. Kul va kullu şeyin indahu bi miqdar. Yəni Allah tərəfindən hər şey təqdir olunub. Ona görə də Ruzini həmçinin qazanmağın yolu nədir? Allah Taala çoxlu dua eləmək. Çünki ruzi dua qapısıdır. Yəni dua ruzi qapısıdır. Çünki nəyə görə "Vasalullah min fadl" Al-Qur'an-ı Kərim buyurur, "Allahın ruzusunu, bələkətini, xeyrini, fəzlətini Allahdandır." Hər şey Allahdandır. Yəni Allaha bel bağlayım. Allah Taala bütün kainatı yaradanlar, insanlar ruzunu yəni, güfeyamsan dua eləyər ki, "Allahumma innes'eluka ilmen nafi'an." Yəni mən fəndən faydalı eləm. Varız qan tayiban gözəl ruzı və qəbul onun əməl istəyir. Peyğəmbər sallallahu əleyhi və səlləm nə iləydi budanı eləyərdi? Həmişə deyərdi: "Allahum mağfirli, Allah məni bağışla və mənə rəhmlə, vəhdini məni doğru yola yönəl, varzuqni mənə ruzunu ver." Ona görə də kim axirətini gözəlləşdirərsə, dünyası da gözəl olar, altı ruzuna yetişər. Çünki Allahdan kim qorxarsa, Allah təala ona ruzu qapılarını açar. Çünki Allah təqvan kənə buyurub: "Amman yattaqillahe yecallahu makhraca." Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu verər. "Veyarzuqu min haythu la yahtesib." Ümdə yerdən Allah onun ruzunu, onun ruzunu verər. Ona görə də həmişə ruzunu qazanmağın ən böyük yollarından çoxlu bağışlama diləmək. Ki Allahdan çoxlu bağışlama istighfar diləmək insanın mal, dövlət, evladların çoxaldır. Altobuyruq Qurani-Kərimdə: "Və qultu estəğfiru rabbakum." Rabbimiz, büyüklük Rabbimizdən çoxlu bağışlama diləyin. İnnehu gaffar, çünki o bağışlayandır. Yursilu səmâa alaykum idrâra, yəni səmadan bol-bol yağış endirərsidə. Veyumdidkum bi amwâlin və banîn, ata sə mal dövlətinin evladlarınızı çoxaldar. Veyc'al lakum cennâtin, ata sə cənnətlərə bəxş edir. Çünki ruzü nədir? Allah təaladadır. Bir nəfər soruşurdu ki, alim birisinə soruşur ki, neçə illərdir evladım olmur? Dində bunun çarası var deyib, bəli, Allahdan çoxlu bağışlama diləmi istighfar edim. Çünki Allah nə buyurur? Allah çoğulu bağışlama diləsəniz, sizin evladlarınızı və dövlətinizi çoxaldar. Bir qadın deyir ki, neçə illərdir uşağım olmadı. Bu söz eşidəndən sonra 3 ay, 4 ay dayanmadan Allahdan bağışlanma dilədim. Sonda Allah təala mənə evlad yetirdi. Çünki Allah təala vəd edir. Evlad yetirdir. Ona görə də həmçinin həmişə bu ifadə şərhdə "Men uhibbu an yubsat lahu fi rizqi" kimi istəyirsə isə istəyirsə ki, onun ruzusu bol olsun və yünsə, yəni əgər ömrü uzun olsun, qonumlu əlaqələrin davam etdirsin. Yəni qonlarla yaxşı davranısın. Ona görə də həmçinin sədaqə vermək. Sədaqə vermək insanın mal dövlətini artırar. Yəni ruscununu genişləndirir, bərəkətli edir. Ona görə hədisi buyurur ki, yəni sədaqə nədir? Kim sədaqə verərsə, altın-on mal dövlətini bərəkətli edir. Yəni ruscununu artırar. Ona görə də yəni bu məsələlərdə insan heç vaxt spontanliyə qapılıb düşməldik ki, Ərzu gecikibse, altan mənsib. Və ya bəzən ruzusu gecikir. Elə zənn edir ki, Allah ruzunu qapısına bağlayıb gedir ne edir? Haramdan iş görür. Harama yönəlir. Xeyr. Və əsasən Allahın nemətlərinə çox şükür etmək. Kim Allahın üçün nemətlərinə çox şükrlüyərsə, Allah da onun ruzusunu bol-bol artırar. Həmçinin Bəzi insanlar xeyri ancaq ruzunun bolluğunda görür. Xeyr, əsas xeyr nədir? Ruzunun bərəkətli olmasıdır. Ər ruzunda bərəkət yoxdursa, haramlarla o bərəkəti aparmısansa, sən heç bir şeydə ruzudan heç vaxt doymayacaqsan. Ona görə də insan gələ qənaət bəxş olsun hər zaman. Qənaət bəxşi nədir? Allah tərəfinin verdiyi nemətlərinə qarşı razı qalsın. Öz qəlbi ilə razılığını bildirsin. Ona görə insanlar bax nəyidir? Görürsən ki, qənaət bəxşi şey deyil. Hər zaman gileylənir, hər zaman deyinir. Valata da onun bütün ruzunu qaplarının üzünə bağlayır, ruzunun bərəkətinə aparır. On görə bir insana inam eldi. Ruzi axtaranda halal danca getməlidir və həmçinin və həmçinin Allah Taala-nın istəməlidir. Çünki hər şeyin sahibi Uca Allahdır. Beşimizin bu hissəsində bəzən suallarınızı adı götürməmişdən əvvəl bir Allahın adları və sifətləri ilə dua dinləyək və sonra söhbətimizə davam edərik.